Как ты относишься к такой поговорке «каждому ашоту по хедшоту»? Hazırda bura Ermənistanın Laçının Güləbir kəndindəki məktəbi olub. Bura məktəbdir, indi içəridə də Məktəblərdə ancaq içərdən hərbi kitablar, ancaq kitablarda hərbi dərslərin studentləri. Bura nə olubsa bilmirəm, burada ancaq hərbi studentini vurublar, pəncərəyə şüşə qırılıb, onun yerinə vurublar. Burada içərdən bir maraqlı bir şey tapmışıq, xəritə tapmışıq, bunu yuxarıdan tur. Böyük Ermənistanın öz xəyallarında qurduğu xəritəsini tapmışıq, xəyallar puç olub hələlik. Dənizdən dənizə böyük Ermənistan. Bura Xəzər dənizi, Bakının, baxın, buradan bir balaca, Azərbaycanın bir balaca yuxarı hissəsi qalıb. Buradan bölüblər, bura böyük ki, Ermənistanın, böyük Ermənistanın ərazisidir. Bura bir tamamını çox iyi göstərir. Bura İranın ərazisidir. Bura İranın ərazisidir. Bura da Van Gölü, Türkiyənin ərazisidir. Bəli, burada faktik olaraq, yəni Türkiyə ərazisinə qədər giriblər. Как ты считаешь, все люди произошли от армян? Ну вот говорят, что, например, Пол Маккартни армянин. Как ты думаешь, правда это или нет? Я так скажу. Если считаем Библию, там написано, что Пол Маккартни армянин. Адам и Ева жили в около реки. Это река, я не знаю. Это территория армянск. Сейчас вопрос. Если первый человек жил в Армении, люди откуда? Ну, из Армении, соответственно. Да, да. В том числе и Пол Маккартни. Сейчас покажу. Тут у меня на телефоне есть это место. Фотографии тех лет, да, есть? Собака, нет? А это мой собака.